Müharibəyə görə ali təhsilindən imtina etdi, həbsə düşdü. Bir gündə məşhurlaşan Hüseyn Dəryanın həyatı. Ölkəz mərhum reper haqqında maraqlı faktları təqdim edir. Hüseyn Dərya 1975-ci ildə Bakının Bakıxanov qəsəbəsində anadan olub. Bakı Dövlət Universitetinə qəbul olsa da, Hüseyn Dərya təhsilindən imtina edərək 1-ci Qarabağ müharibəsində iştirak edib, 4 il 2 ay hərbi xidmətdə olub. Yeniyetmə yaşlarına rep yazmağa və bədahətən deməyə başlayıb. Hip-hop karyerası 2000-ci ildən start götürüb. Hüseyn Dəryanı tamaşaçılara sevdirən Keyf elə mahnısı olur. Səhnədə olduğu dövrdə dövrün məşhur reperləri Elşad Xosi, Anar Nağılbaz və Dəyirman qrupu ilə gərgin bir rəqabət içində idi. Uzun müddət Nağılbazla Azərbaycan repinin atası adı uğrunda mübarizə gedib. Həmkarlarının sərt tənqidləri qarşısında qalan Hüseyn Dəryaya o dövrdə verilən Göbələk adını pərəstişkarları indi də xatırlayır. Fakt bu idi ki, Hüseyn Dəryanın səhnədə gözlənilməz yüksəlişi yerli rep dünyasında silkələnmələr və canlanma ilə yadda qaldı. Həyatının son günlərində həmin illər haqqında danışanda belə demişdi. Bu sənətə gələndə əlbəyaxa davaya da hazır edib. Yaxşı ki, o dərəcədə olmadı. Biraz qeyri-sağlam rəqabət oldu. Səhnə məni hər zaman, hər halımda qəbul edir. Həyatının bir anda əleyhinə dəyişməyə başladığı vaxtlarda efirdə açıq şəkildə narkotikdən istifadə etdiyini etiraf edir, buna görə həbs olunur. Həbs həyatından sonra narkotikdən imtina edir. 2012-ci ildə narkomaniya ilə mübarizə üzrə ölkənin sosial səfiri seçilir. Sonraki illərdə isə peşmanlığını belə ifadə edir. İlk növbədə Allah qarşısında günahkaram. Doğmalarımın qarşısında da günahkaram, çünki həyatımın ağır-acılı vaxtlarında doğmalarıma peşmanlıq, məyusluq yaşatdım. Fiziki olaraq məndən heç kim ziyan çəkməyib. Sadəcə doğmalarıma mənəvi əzab vermişəm. Zirvəyə qalxanda özüm olmuşam, oradan özümü yuvarlayanda. Həbsdən sonra həyatının son illərindəki səhnəyə qayıdışda qalmaqallarla yadda qaldım. Amma Hüseyn əvvəlki şöhrətinin zirvəsinə qalxa bilmədi. Sinirləri gərilmiş, görünüşü dəyişmişdi. Reper 2010-cu ildə yayımlanan Maşın Şouda da iştirak edən zaman 99,64% səs toplayaraq veriliş tarixində rekorda imza atmışdı. Onun məşhur qalmaqallarından biri də şouya qonaq kimi gələn Elşad Xosi ilə olmuşdu. Hüseyn Dərya həbsdən çıxan kimi Yaşıl Teatrda böyük bir konsert verir. Halbuki həmin gün orada Elşad Xosinin konserti olmalı idi. Bilet satılmadığından Elşadın konserti təxirə salınmışdı. Bu konsertin təşkilində Hüseynə Murad Dadaşov dəstək olmuşdu. Reper deyirdi ki, əgər o konsertə insanlar gəlməsəydi, çamadanını yığışdırıb başqa ölkəyə gedəcəkdi. Sənətçi 2014-cü il martın 14-də Bakının Xəzər rayonu ərazisində idarə etdiyi avtomobillə qəzaya düşür. Xəstəxanaya çatdırılsa da onun xilas etmək mümkün olmur. Hadisədən bir neçə saat sonra həyatını itirir. Həmkarlar arasında ilk dəfə meyxana və muğamla repi sintez edən Hüseyn Dərya Aslanski nominasiyasını 15 respublika arasında Azərbaycana gətirib. Ondan sonra nominasiya MDB-də heç bir reperə verilməyib. Sənətçi şöhrətin ən yüksək zirvəsində olduğu vaxt 2004-cü ildə Azərbaycanda ilin ən yaxşı reperi, ilin ifaçısı və ilin albomu nominasiyalarını alıb. İlk dəfə Yaşa Azərbaycan adlı prezident mükafatına layiq görülüb. Hüseyn Dərya 2 dəfə ailə qurub. İlk həyat yoldaşı Sevda Məmmədovadan 2003-cü il təvəllüdlü Ayşə adlı qızı, ikinci həyat yoldaşı Sona Muradovadan isə 2006-cı il təvəllüdlü Cahangir adlı oğlu var. Hüseyn Dərya sonuncu müsahibəsində həyatı haqqında bu sözləri demişdi. Mənim gözümdə ancaq sənətdir. Mən öləndən sonra da yaşayacağam. Allahın məni bu dünyada cəzalandırması xoşbəxtliyimdir. Bu dünyada cəhənnəm əzabı çəkirəm və o dünyaya aparası günahlarım qalmır.